En realist adamın da içinde yaşadığı bir nağıl var. Bugün nağıllar dünyasına səyahət etməyəcəyi çağdaş Azərbaycanın uşaq ədəbiyyatının vəziyyətindən söhbət açırıq. Qonaqlarımız yazıcı Sevinç Nur qızı, yazıcı Reyhan Yusuf qızı. Hoş gördük sizi. Sevinç xanım, Azərbaycan ədəbiyyatında uşaq bölməsinin yeri necədir? Əvvəl çox zəif idi. Mənə elə gəlir ki, son illərdə yerini tutmağa başlayıb. Bir ara, hardasa bir 10-12 il bundan öncə çox zəif idi. Demək olar ki, itmişdi uşaq ədəbiyyatı, ərimişdi, qarışmışdı, heç nə ilə fərqlənmirdi, ayrılmırdı. Amma indi uşaq ədəbiyyatının öz yeri var, öz yazarları var, öz əsərləri var və öz auditoriyası var. Çətin suallara keçək. Keçin. Azərbaycan cəmiyyətində uşağı olan münasibət yəqin ki, sizin də xoşunuza gəlmir. Yəni, bir cəmiyyətdə ki, sən uşaqsan sözü aşağılayıcı təqdirdir. Hə? Bizim uşaq ədəbiyyatçıları, siz yəni, uşaq ədəbiyyatı deyəndə ilk ağla gələn imzalardansınız, ona görə biz sizinlə söhbət eləmək istədik. Bunu necə realizə edirsiniz? Və yaxud da ki, uşaq ədəbiyyatı ilə böyükləri tərbiyyələndirmək mümkündürmü? Demək olar ki, elə böyükləri uşaq ədəbiyyatı ilə tərbiyyələndirmək mümkündür. Çünki uşaq ədəbiyyatı həyatın özüdür. Uşaq necə təmizdir? Beyni ax, tərtəmiz, kirlənməmiş ədəbiyyatı da elədi. 90% elədi. Yəni, burada qatqılar var. Amma ki, 90% uşaq ədəbiyyatı təmizdir. Mənə elə gəlir ki, təmiz insanlar tərəfindən yazılır. Qəlbi uşaq insanlar tərəfindən yazılır. Uşaqlara haqqını öyrədə bilirsinizmi? Mənə elə gəlir ki, öyrədə bilirik. Məsələn, hansı metoddan istifadə edirsiniz bunu? Məsələn, mən əsas bütün əsərlərimdə, demək olar ki, 70% əsərimdə məndə oyuncaq obrazı var, gəlinci obrazı var, heyvan obrazı var. Bəlkə bir başqası deyə bilər ki, bu cansızları niyə salmışsan və yaxud bunlarla sən nə demək istəyirsən. Amma mən həmişə düşünmüşəm ki, uşağın gəlinciyinin adından danışsam, uşaq onu özününki kimi qəbul edəcək. Məsələn, mənim Melissamda da gəlincik var, mənim Ağca və Cübbulumda da gəlincik var, mənim Aysu və Ayımda da gəlincik var. Ümumiyyətlə, bir çox əsərlərimi, məsələn, indi yazdığım uşağın da marionetkası var, yəni o kukla teatrında işləyir, tutaq ki, olan ailə kukla teatrıdır və onun bir marionetkası var, adı Mayadır. Mən uşaqlarla gəlinciklərin söhbətindən onlara həyatı başa salmağa çalışıram. Yəni, bir neçə dəfə mənə irad ediblər ki, sən əsasən qızlardan yazırsan, çünki gəlinciklə qızlar oynayır. Amma həmişə düşünmüşəm ki, mənim Melisamı oğlanlar çox böyük həvəslə oxuya bilərlər. Çünki o gəlinciyin söhbətləri məhz onlara da aiddir. Çünki o əsərdə gəlinciyin dostları əksəriyyət oğlanlardır. Reyhan xanım, Azərbaycanda uşağı olan həqarət ədəbiyyatda özünü göstərir, yoxsa yox? Əvvəla, mən sizlə razı deyiləm o mənada ki, uşağı olan həqarət, yəni sizi, mən qulaq asaraq düşündüm ki, belə deyim de, sanki mən bu ölkədə yox, başqa ölkədə yaşamışam, bəlkə buradan xəbərim yoxdur. İş orasındadır ki, uşağı olan münasibət bir mənalı deyil. Uşaqlar olan həqarət yoxdursa, bizdə çağrı mərkəzi yaradıblar. Uşaqlar zəng eləyib ora, öz etirazlarını bildirə bilərlər. Bilirsiniz necədir? Yəni, uşağa münasibət bir mənalı deyil. Ola bilər, siz çoxluqdan danışırsınız, amma ki, bu 100% belə deyil. Yəni, mən hesab edirəm ki, bir mənalı deyil uşaq olan münasibət. Tamamilə düzgün yanaşanlar da var uşaqlara, kifayət qədər istədiyim ki, çoxdur. Və siz deyən kimi həqarətlə yanaşan və uşaq, sən uşaqsan deyərək küçümsəyən bu sözü küçümsəmək mənada işlədənlər də var. Yəni, ümumiyyətlə, cəmiyyət heç vaxt bir cins olmayıb. Ona görə də gəlin danışanda, bilmirəm, mən eləkək çox ümumiləşdirmək düzgün deyil hesab edirəm ki, mən bilirsiniz, mən ixtisas cəmiyyəli, mən bəlkə yenə müəllimliyim tutdu və gənclər də çox işləyirəm, cavanlarla, şagirdlərlə çox işləyirəm və bilirsiniz necədir, çox işləyirəm və
onların o dünyasını, daxili dünyasını belki daha yaxşı bilirəm. Çünkü çok səmimi söhbətlərim olur, çok ünsiyyətim olur uşaqlarla ve xüsusilə yeni yetmələrlə. Ve həmişə onların tərəfindəyim. Yəni deyəndə ki, indiki cavanlar belədir, indiki uşaqlar belədir, mən buna karşı çıxıram. Bir şey yadınıza salım ki, Sokrat 1250 il bundan əvvəl deyib ki, hətta daha çox bundan əvvəl deyib ki, indiki cavanlar oxumurlar, əyləncə axtarırlar. Elmə maraq göstərmirlər, əyləncə axtarırlar. Görün, bunu nə vaxt deyib Sokrat? Dünyanın ən qədim əl yazması Misirdə tapılmışdı. Mən onu oxudum, çox maraqlı gəldi. Elə bir dünən yazıblar. Yenə də eyni giləylər, eyni deyilmələr. Deməli, cəmiyyətdə çox da elə kökündən dəyişən bir şey yoxdur. Atalar və oğullar problemi həmişə olub. Yəni ki, elə həmin sözləri, Sokratın dediyi sözləri biz də indi deyirik, bizim valideynlərimiz də bəlkə bizə deyiblər. Odur ki, mən bir qədər fərqli yanaşıram. Yox, fərqli deyəndə, Reyhan xanım, bilirsiniz, axsaqqallıq, ağbircəklik institutunun dominant olduğu bir cəmiyyətdən danışırıq biz. Yəni, sən uşaqsan deyib, uşağı ömür boyu travma ilə büyüdüblər də. Yəni, mən özüm bunun əziyyətini çəkmişəm. Zaman zaman. Siz məni istisna hesab eləməyin. Yəni, hər 10 nəfərdən 8-i mənim kimi olub. Çoxluq ola bilər. Bəlkə də düz deyirsiniz. Çoxluq yəni elədirsə əgər. O bir tendensiyaydı. Ədəbiyyatda bunu göstərə bilirik. Yoxsa yox. Məsələn, mənim oxuduğum uşaq ədəbiyyatında öz dövrümdə məni öz hüququmu tanıyan bir əsərə rast gəlməmişim. Yəni, mən daha çox Tom Sawyer'in maceralarında öz haqqımı tanımışam. Yəni, başa düşdüm. Bizdə belə bir şey yoxdur. Aydındır, mən belə bir şey deyim də. Bayaqlar Sevinç xanım dedi, bir boşluq yaranmışdı uşaq ədəbiyyatında. O boşluğun səbəbini əvvəla onun bir öz fikrimi demək istəyirəm boşluğun səbəbi haqqında. Dövran dəyişdi. Biz tamam yeni bir dövrana gəlib çıxdıq. Bizim uşaqlığımız və indiki uşaqların həyatı çox fərqlidir. Yəni bu boşluqsan bir növ keçid dövrü yaşadıq və uşaqlar üçün yazanlar bir növ olmadı. Tək-tək barmaqla sayılan qədər oldu. Daha doğrusu var idi yazan, amma uşaqların tələbatına cavab verən, müasir uşaqların istədiyi əsərlər ortaya qoyulmağı bir qədər ləngidi. Biz uyğunlaşmağa çalışdıq o keçid dövrünə. Bir qədər vaxt itirdik. Doğrudan da belə oldu, təəssüf ki. Amma çox yaxşı ki, bu keçdi. 10 il əvvəl deyirdik ki, uşaq ədəbiyyatı yoxdur Azərbaycanda, indi artıq bunu deyə bilmərik. Mən hesab edirəm, kifayət qədər yaxşı əsərlər artıq var, yazılıb, kitablar var, rəngarəng, həm dizayn baxımından, həm məzmun baxımından. Yəni, uşaq kitab bazarı çox zəngindir demək olar ki, həm yüksək səviyyədə tərcümələr, tərcümə kitabları var, dünya uşaq ədəbiyyatından tərcümələr var, həm yerli müəlliflərin kitabları var, çox sevindirici haldır, buna görə çox şadım. Sizin sualınız, yəni biz uşaqlarımıza onların hüquqlarını, belə deyək, çatdıra bilirikmi? Bu şəkildə bir sual veririz bu tərzdə. Mən belə deyim də, mən əsər yazanda uşaq üçün onun nəsə bir şey öyrətmək məqsədini qarşıma qoymuram. Mən sadəcə həyatı ona təsvir edib göstərmək istəyirəm. O özü nəticələr çıxarmalıdır. Çünki indiki, xüsusilə indiki uşaqlar hesab edirlər ki, onları öyrətmək, öyrədəndə onları sevmirlər. Mən öz praktikamda bunu görmüşəm. O yalnız görüb özünün nəticə çıxarmağı sevir. Ümumiyyətlə, dünyada həmişə belə olub, belə başa düşürəm ki. Və yeni əsər yazanda mən onu həyatı göstərirəm və mənim oxucularım demək olar ki, böyük əksəriyyəti müasir uşaqlardır. Yəni, mən müasir həyatı onlara göstərmək, onun yaxşı və pis tərəflərini göstərmək istəmişəm və uşaqların da hüquqlarını həmişə çox yüksəkdə tutmuşam. Qalın didaktikanı ədəbiyyatdan ayırmaq olmaz. Niyə görə ki, məsələn, mən də bir müəllif kimi zaman-zaman demişəm ki, ədəbiyyatın öyrətmək kimi bir funksiyası yoxdur. Amma biz bundan bir çox şeyləri inkar eləmiş oluruq. Mətnin özünün axı öyrətmək funksiyası var. Əlbəttə, biz bunun fərqinə varmadan, uşaq bunun fərqinə varmadan biz onu öyrədirik. Yəni, o özü başa düşmür ki, o nəsə öyrənir bunu oxuyanda. Bu şəkildə öyrədirik. Bu artıq mətnin yazıcı həllidir. Bəli. Və ən əsas şeylərdən biri də odur ki, müəllifdən çox şey asıldı. Yəni, müəllif öz səviyyəsindən, savadından, intellektindən yüksək məhsul ortaya qoya bilməz. Odur ki, müəlliflərin səviyyəsi, savadı, intellekti bu çox önəmlidir. Əgər mən uşaqlıqda Kapitan Grantın uşaqları, Robinson Crusoe kimi əsərlərlə böyümüşəmsə, onların ruhu məni həmişə
çekip cəlb eləyibsi eğer, benim yazdığım kitablarda da həmin ruhu var ve ben o ruhu ötürürüm uşaqlara. Yani ki, bu danılmaz bir faktdır. Müəllifin səviyyəsi bu çox vacibdir, çox önəmli. Belki biz haradasa bundan daha çox əziyyət çəkirik. Yəni istəyənlər çoxdur uşaq üçün maraqlı əsər yazmaq, kitab yazmaq istəyənlər çoxdur. Ancaq bunu bacaracaq mı? Yəni onun səviyyəsi buna çatır mı? Bax bu söhbət problem bax burada. Milli kazettamız yaranmalıdır, belə deyək. Sevinç xanım, mən düşünmürəm uşaq ədəbiyyatında yazıcılarla nəşriyyatın iş prinsipi. Yəni, bugün bizi qani edəcək səviyyədədir. Mən belə düşünmürəm. Yəni, gül-gülü çağırır, bülü-bülü-bülü janrında söhbət eləməyək. Nəşriyyatlardan razısız mı? Həm də bir nəşriyyat işçisi olaraq. Aha. Gəlin belə deyək, indi nəşriyyatların da durumu yaxşı deyil. Nəşriyyat uşaq ədəbiyyatına maraq göstərəndə bir qədər onun satış tərəfini güdür. Məsələn, mən belə bir taleli yazıçılardanam ki, mənim nəşriyyatla işbirliyim yaxşı alınıbdır. Mən 2007... Ona görə ki, nəşriyyatda işçiyim. Nəşriyyat işçisiyim. Məndən elə deyil, məsələn. Və yaxud bəlkə də mənim oğlu ilə məsələn elə deyil. Ona görə bəlkə dəvət eləyiblər nəşriyyata. Mən 2007-ci ildə nəşriyyata gəlmişəm işləməyə. Haradasa 10 il ərzində mənim orada 40 adda kitabım çıxıb. Müxtəlif dillərdə çıxıb. Rus, ingilis, Azərbaycan dillərində çıxıb. Yaxşı poliqrafik həlli ilə birlikdə. Yəni ki, belə götürəndə bu sual mənə ünvanlansa, ola bilər qeyri-real olar cavabı. Çünki mən nəşriyyatdan razı bir müəllifəm. Amma o qədər müəlliflərimiz var ki, əsərləri yazılıb, yığılıb üst-üstə və nəşriyyat onu görmür. Nəşriyyat daha doğrusu o məsuliyyəti boynuna götürmək istəmir. Çünki nəşriyyat o müəllifə qonorar ödəməlidir, o müəllifin kitablarının müxtəlif mənada həllini tapmalıdır. Elə bundan danışırıq da. Yəni, söhbətin məğzi budur ki, dünyada bəlli prinsiplər var, nəşriyyatlar onlarla işləyir. Yəni, müəlliflərə sifariş verir, qonorarını ödəyir və kitabın satışını təşkil edir. Bizdə bu sistemə mən rast gəlməmişəm. Ola bilsin adda budda nələrsə var. Və buna görə mən həmişə deyirəm ki, Azərbaycanda nəşriyyat yoxdur, mətbəə var. Nəşriyyatın prinsipi Azərbaycanda mən görməmişəm. Yəni, hər halda mən də azdan çoxdan... Yəni, mən nəşriyyat işçisi kimi işlədiyim nəşriyyatdan yola çıxıram. Elə bir nəşriyyat var. Hansı ki, bütün nəşriyyat qayda qanunlarını saxlayıb, yəni indi bilirsiniz, düz deyirsiniz, mətbəə var. Çünki nə redakta olunur əsərlər, nə korrektə olunur, aparıb hazır əsəri verirsən, nəşriyyat çap edir. Amma məsələn, şəxsən mən işlədiyim nəşriyyat, həm redaktor kollektivi saxlayır özündə, həm korrektor, hər bir o kitab nəşri incəlikləri ilə yanaşır kitaba. Ümumi bir sistem, ümumi bir kitab industriyası Azərbaycanda yoxdur. Yəni, bizim ağrımız budur. Bununla yəni, bunu, razı. Yəni, sistem yoxdur. Bunu Mədəniyyət Nazirliyi eləməlidir, ya Yazıçılar Birliyi eləməlidir, ya nə bilim, Heydər Əliyev Fondu eləməlidir. Bilmirəm, kimsə eləməlidir bunu. Əvvəl-axır Azərbaycanda kitab sənayesi qurulmalıdır. Mən hesab edirəm ki, zəif halqa olanda cəmiyyətdə həmin halqanı qabartmaq üçün, inkişaf elətdirmək üçün nələrsə eləməyə ehtiyacı olur. Uşaq ədəbiyyatı elə bir sahədir ki, düşünürəm ki, onun bir, haradasa himayəyə ehtiyacı var. Mən hesab edirəm ki, uşaq kitabı nəşr eləyən nəşriyyatlara müəyyən bəlkə güzəştlər olmalıdır, bəlkə onlara bir yardım edilməli və yaxud da müəyyən bir necə deyim, subsidiyalar verilməlidir ki, o uşaq kitablarını, əgər qarşısında seçim varsa, uşaq kitabını nəşr eləməyi seçsin nəşriyyat. Belə bir güzəşt var da, uşaq ədəbiyyatı vergidən azaldır. Yox, təkcə uşaq ədəbiyyatının deyil, ümumiyyətlə ədəbiyyatın incə sənətin, yəni bütün dünyada ən inkişaf eləmiş ölkələrdə də himayəyə ehtiyacı var. Çünki incə sənət... Xüsusilə uşaq ədəbiyyatı. Hə, bu fani dünyada incə sənət elə ilk tapdaq altında qalan sahələrdəndir. Ona görə o həmişə dövlət himayəsi olmalıdır. Yəni, həmişə. Dünən və əbədi olduğu kimi necə deyərlər. Mənim orta məktəbi oxuduğum dövrlərdə sinifdən xaric oxular var idi. İndi də var. Yəni, ədəbiyyatı sevən şagirdlər xüsusi yəni, öyrənərdilər onları. Hansı ki, onlar, belə deyək də, əsas tədris olaraq sunulmurdu, yəni məsləhət görülmürdü. Kim istəyərdi oxuyardı, kim istəyərdi oxumazdı.
Yəni uşaq ədəbiyyatının, dərsliklərdən kənar oxunması sizcə təqdirə layiqdir, yoxsa dərsliyin içində yəni? Dərsliyin içində çox az bir dairədir o, amma dərsliklərdən kənar artıq o həyatdır. Yəni dərslikdən kənar oxuyanda o mütaliədir, amma dərsliyin içində o dərsdir. Ona görə dərslikdən kənar oxumaq artıq uşağa mütaliyə adət eləməyi deməkdir. Bu onun peşəsi oldu, peşəkar mütaliyəçi oldu belə deyək. Amma dərsliyin içi o dərslikdir. Bir bugün məsələn mənim Ağca və Cübbulumu dərslikdə oxuyur. Səhər onun dərs kimi danışır. O səhər başqa heç nə oxumaya bilər kənarda. Bax budur məsələ. Şeirlərdə vəziyyət necədir? Yəni nəsrdə belə görürəm, yəni iki uşaq yazıcısı ilə oturub, yəni üz-üzə dayanıb yoxdur demək biraz həm etik deyil, həm də ədalətli deyil. Amma bir şair kimi mənim də haqqım var burada söz demək ki, uşaq ədəbiyyatına dair şeirlərin vəziyyəti çox aşağıdır. Məsələn, mən şeirlər... Bunu nə etməli? Bunu siz də yazırsınız şeirlər. Mən şeirlər. Uşaq, mən şair kimi başlamışam uşaq ədəbiyyatına. Çox şeirim var, haradasa mindən artıq şeirim var, poemalarım var, hətta librettlarım var. Necə etməli? Bax, bu sahəyə marağı necə artırmaq? Onu heç nə eləmək olmaz. Bu artıq şeir yazmaq artıq istedaddır. Qəribə istedaddır ki, onun kənarlara çıxışı yoxdur. Nəsir yazan oturur, yazır. İndi nə vaxtsa yaxşı alına bilər xırda bir hekayəsi. Amma şeir elə bir qəlibdir ki, o qəlibə düşmək var. O məsələn hamı şair ola bilmir ki. Mənim bir neçə şeirim var və bir poemam var. Tələtin Sirri adlı bir poemam var və mən göstərdim ki, bu sahədə də yaza bilirəm. Sadəcə nədənsə mənə nəsr daha çox cəlb edir. Bəlkə hesab edirəm ki, orada özümü daha yaxşı ifadə edirəm. Başqa bir məsələ də var, çox qəribə bir şeydir. Azərbaycanda, məsələn, şeirə münasibət, şeirin yeri uşaq ədəbiyyatında fərqlidir. Məsələn, Avropaya baxsaq, Amerikaya, hətta Türkiyəyə, orada şeir çox azdır. Yəni, bu anlayış haradasa arxa plandadır biraz. Bilmirəm, bizim bu ruhumuzdan yoğrulub, yoxsa nəsə, bizdə biraz fərqlidir yanaşma. Sən heç nə deyirsən? Kiçik yaşlı uşaqların ilk dilə uyğunlaşması şeirlə başlayır. Bu, məsələn, barmaq oyunları ola bilər, bu nazlamalar ola bilər, oxşamalar ola bilər. Kiçik-kiçik şeir, məsələn, hamımız öyrənmişik xoruz şeirini, pişik şeirini filan. Amma ki, kiçik yaşlı uşaq, məsələn, hekayədən başlamır, şeirdən başlayır. Hamı ona xırda bir şeir. Ona görə şeir... Şeir harmoniya olduğundan... Harmoniya, musiqi olduğundan... Yadda qalır. Yadda qalır. Həm nitqi formalaşır, həm də mətləb daha yaxşı aydın olur. Bax, burada bir balaca mən istəyirəm, fikrimi söyləyirəm. Nitqi formalaşmaq məsələsində razı deyiləm. Niyə? Laylada şeir, layla nəsir deyil. Mən hesab edirəm ki, nəsir elədir ki, uşaq öz fikrini istədiyi formada, müxtəlif şəkildə ifadə eləyə bilir. Amma şeiri əzbərləyir, oradan kənara çıxa bilməz. Yəni, onun yaradıcılığına sanki yer qoymur. Bəlkə mənim fikrimdir. Bəlkə mən razı olmaq. Şeir yaradıcılığa qədərdir. Yaradıcılığa qədər ola bilər. Yaradıcılığa qədər şeir çox mühüm rol oynayır. Dili zənginləşdirmək filan baxımından. Dili zənginləşdirir və sonra bu uşaqda bu yaradıcılıq başlayır. Artıq başlayır öz fikirlərini ifadə etməyə. Məsələn, tutaq ki, bir pişiyin çöldə qalmağı, soyuqda qalmağı haqqında deyirsən ki, çəkməsiz gəzir qarda pişiklər, görəsən yatır harda pişiklər, hava soyuqdur, qar çox qalındı, yazıq məstanım, ayaq yalındı, gedim gətirim evə məstanı, isti otaqda qızınsın canı, nənəmin qalın şalına büküm, nəlbəkisinə ilıq süt döküm, hava soyuqdur, qar çox qalındı, yazıq məstanım, ayaq yalındı. Qısa bir şəkildə... Güzel şeirdir. O, mənim şeirimdir. O qışın gözəllikləri, fəslin ağırlığı, küçə heyvanları üçün fəslin gətirdiyi bəlalar. Bu kiçik şeirdə uşaq bunun hamısı haqqında xırda bir təsəvvür əldə edir və bu təsəvvür artıq Reyhan xanım dediyi kimi sonra onun nitqini yaradıcılığında başlayır inkişaf eləmək. Amma ilk halda o şeirlə qavrayır. Çünki şeir lakonikdir, şeirdə harmoniya var, şeirdə musiqi var, yatımlıdır. Mənim münasibətim biraz fərqlidir, biraz yox xeyli fərqlidir. Nəyə görə? Mən sizə bir kiçik sirrin üstünü açım. Əhməd Cəmilin həmin o məşhur hamının sevdiyi nənə və uşaq şeiri necə başlayırdı o? Can nənə bir nağıl. Can nənə bir nağıl deyə, ömrüm günüm. Çox gözəl şeirdir. Azərbaycan, yəni uşaq ədəbiyyatının şah əsəri məncə bu sayılmalıdır. Yəni, böyük bir hekayə var orada, böyük bir taley var. Buyurun.
Mənim niyə görə? Mən sizə kiçik bir sirrin üstünü açım. Mən əslində ixtisasca riyaziyyatçıyam. Süni intellektdən dərs deyirəm. Yeni texnologiyalar öyrədirəm. Orada şeirə yeri yox. Orada şeirə yeri. Orada realist həyat var, reallıq var. Bugünün reallığı var, dünyada bizim yerimiz var və s. Və mən uşaqları bir qədər, mən fikirləşirəm, biz onları çox belə layılayla filanla böyütmüşük, çox həddən artıq, bəlkə o sadə löf deyim, haradasa çox yaxşılığa, yaxşılıq, yamanlığa da yaxşılıq etmək ruhunda böyütmüşük. Bəlkə ona görə bizim bugün problemlərimiz var, bu ermənilərlə, qonşularımızla filan uşaq. Bəlkə biz onlara çox inandıq, onları gətirib başımızın üstündə 30-dur. Bəlkə problemlərimizin kökü elə buradan gəlir. Və mən düşünürəm ki, bugün artıq uşaqlarımızı daha real həyatla, hətta bəlkə hətta daha qəddar həyatla tanış eləməliyik. Onlara göstərməliyik nə var, nə yox dünyada və bizim yerimizi. Və mən düşünürəm ki, bir qədər fərqli yanaşmaq lazımdır artıq. Reyhan xanım, mən düşünürəm artıq fərqli yanaşmaq bu deyil. Yəni, sizin dediyinizi bütün realist adamlar deyirlər. Amma orada bir çıxış yolu yoxdur. Yox, mən demirəm, tamam. Yəni, hər şeyin... Uçsuz, bucaqsız bir boşluq var o reallıqda. Nədir reallıq? Bilirsiniz, hər şeyin ona görə mən deyirəm ki, hər kəsin içində yaşadığı bir nağılı olmalıdır. Sən o nağıla inanmalısan. Mütləq olmalıdır. O alman mütləq düşməlidir. Yəni... Amma bu nağıl sənin həyatının çox böyük hissəsini tutursa, başqasında yer, başqa reallığa yer yoxdursa, sən çox belə deyim, dünyada səni çox tez vura bilirlər. Yəni, sən uduza bilirsən. Sabah əsr həyatla rastlaşanda, onun qəddar tərəfini görəndə özlərini itirirlər. Mən düşünürəm ki, onları elə biz böyütməliyik ki, onlar hər situasiyadan və çıxış yolunu tapmalı, görməli, məntiqini işə salmalıdır. O, özünü qorumağı, öz fikirlərini izah eləməyi, onun arxasında durmağı bacarmalıdır. Biz belə uşaqlar böyütməliyik. Yoxsa biz geridə qalarıq, kənarda qalarıq və uduzarıq. Yox, mən demirəm ki, bir qədər sərt. Ayalla tipli uşaqlar formalaşsın ədəbiyyat. Ümumiyyətlə, mən də o şirinliyin əleyhinəyəm. Amma o nağıla inanmaq gözəldir. Nağıla inanmaq gözəldir. Bunun da öz müəyyən səviyyəyə qədər yeri var. O müəyyən səviyyədən sonra real həyatı göstərməli. Reallıq kapitalizmdir də. Yəni, Skandinaviya ölkələrinin uşaqları o nağılın şirinliyə inanaraq böyüyüb sonra başlayırlar da. Bütün uşaqlar mənə elə gəlir ki, nağılın şirinliyinə inanaraq, o qəlbini hamarlayaraq, parıldadaraq sonra artıq o çətinliklərlə üzləşməlidir. Amma razılaşın ki, o sərt tərəfi yazmağı göstərməyi, göstərənlər azdır. Nəinki şirinliyi, nağılları, laylaları göstərənlər. Yəni mən biz hardasa göstərməklə razıyam. Mən mütləq lazımdır. Bizdə fikir verin, qorxulu nağıllar olub Axundovun. Elə Qaraca qız çox sevilən bir nağıldır. Sonu pis qutarır. Qaraca qız dünyasını dəyişir. Yəni ölür. Amma uşaqlar görsə bu nağılı necə sevirlər. Mən bir dəfə bir nağıl təklif elədim. Yəni nağılın sonu yaxşı bitmirdi. Yəni qəhrəman məğlub olurdu. Və çox nəşriyyatlar və yazıçılar, hətta naşirlər dedilər ki, yox, biz bu nağılı nəşr edə bilmərik. Çünki bizim uşaqlar belə nağıllara alışqan deyillər. Yəni, hətta valideyn də istəmir uşaq belə nağıl oxusun. Deyir ki, uşağım pis olar, kədərlənər. Bilmirəm, biraz bu yanaşma fərqlidir. Dediniz, paradigmalar dəyişib, dövr dəyişib. Və biz bundan hesablaşmalıyıq. Hesablaşmalıyıq. Bəli. Paradigmalar dəyişibsə, məsələn, belə bir sual verək də, nənələr həmişə bir qoruyucu mələyi olub uşaqların. Ana, ata, uşağı ak eləyəndə nənələr çıxıblar ortaya. Nənə həm də bir obrazdır. Obraz. Yəni, həmin o can nənə bir nağıl danışdan üzü bu yana. İndi həmin nənə necə görünür? Yox, indi nənələr dəyişib. Məsələn, biz başladıq kitabları eləməyə, rəssamlara deyirik ki, nənə çək burada, ağ saç, başı örtülü, baba çək, əli, hə, oxuyur kitab, nəsə toxuyur, nə bilim, nənə. Amma indi nənə obrazı dəyişib. Məsələn, mən də nənəyəm, 3 nəvəm var, amma heç də saç ağ deyil və mən toxumuram, əlimdə telefon. Yəni, artıq nənə obrazı da dəyişib. Yəni, yazıçı artıq bu nənə obrazını dəyişməyə başlamalıdır öz əsərlər. Mən də onu demək istəyirəm ki, bu reallığı biz nəzərə almalıyıq. Və uşaq da o reallığı görəndə əsərdə ona maraqlı gəlir. Yəni, bu ona maraqlı gəlir. Mən yeni bir əsər, bayaqları sevinçlə qızlar üçün daha çox yazıram. Mən qızlar üçün bir kitab yazdım. Diribaş Qızlar Klubu. Yəni, nəşriyyat qəbul edib, hələ çıxmayıb, nəşr olmayıb. Və onun ardınca söz, oxucularıma söz vermişdim. Oğlanlar üçün bir kitab yazıram indi. Bağlı qapı arxasında. Yəni, bir yeni yetmə, bir uşaq, oğlan uşağı
bugün onun nə problemləri ola bilər? Əslində atası, anası, hər şey var, evi, telefonu, hər şey var. Ailənin bütün lazım olan maddi təminatı var. Amma uşağın problemləri var, məktəbdə var. Öz yoldaşları ilə var, dostları ilə problemi var. Xoşuna gələn bir qız var, hətta onunla problemi var. Özünü ona göstərə bilmir. Haradasa kimlərisə qarşısında geri çəkilir, məsələn. Üç alma bunu... söhbəti mənə maraqlıdır ki, bu alma hansı almadır? Geydən düşə. Mifologiyadakı almadır, yoxsa Apple'dır? Həmin o bilgi bölüşmə mifologiyadan gəlir də. Bu nə almasıdır ümumiyyətlə? Doğrudan indi ağlıma gəldi, mən bunu bilmirəm. Göydən üç alma düşür. Yəni siz deyirsiniz, paradigmalar dəyişib, görünür, klassika həmişə dəyişməz. O üç alma uşaqların artıq reallaşmış arzularıdır. Bu hardan gəlir üç alma? Lap qədimdən gəlir. Nağıllarımızdan gəlir. Göydən üç alma düşdü deyirdik. Biri nağıl danışanın olurdu. Biri dinləyənin. Biri kimin olurdu sevinç? Ben hemşe üçünü de veririm o dinleyenlere. Özümü hiç ne götürmürüm. O təbiyyatım belədir ki, yemek de pişirəndə özümü az çekirəm. Nağıl da danışanda, axırda o üç nəvəmin arasında deyirəm, hamısı sizin, mən istəmirəm. Hətta onlar başlayırlar güzəşdə getmək, yox birində sən deyirəm, yox. Nəşriyyatlardan nə istəyə bilərik? Nəşriyyatlardan mənim istəyim nədir? Mənim yazdığım əsərləri, kitabı oxucuya çatdırsın. Bunu göstərsin, reklam eləsin, təbliğ eləsin, bu təşkil eləsin bu təbliğatı. Oxucu bilsin ki, belə bir kitabı var. Və söhbət tək uşaqlardan getmir. Uşağa kitabı böyük alır. Böyüklər də bilməlidir. Birinci növbədə böyüklər bilməlidir ki, bu kitab uşağa lazımdır, vacibdir və s. Yəni, mən istəyirəm ki, nəşriyyatlar bu kitabı oxucuya çatdırsın, mənim oxucuma çatdırsın. Yəni, nəşriyyat elə bunu eləməlidir. Yəni, dünyada prinsip budur həm də ki, yazıcını oxucuya tanıtdırmaq. Bilirsiniz, bir vaxtlar 60-cı illərdə bir kəpənək effekti deyilən bir nəzəriyyə yarandı. Əvvəlcə meteorologiyada yarandı, sonra bu keçdi riyaziyyata. Məsələn, mən dedi ki, Amazon meşələrində bir kəpənək qanat çalarsa, ABŞ-da bu artıq fırtınaya çevrilə bilər. Mən bunu gətirirəm uşaq ədəbiyyatı sahəsinə. Yəni, bugün hansısa bir uşaq ədəbiyyatı nümunəsinin çapında ləngiriksə, bu elə kəpənəyin qanat çalmasıdır. Bu gələcəkdə bizim cəmiyyətdə nəyinsə bir fırtınasına gətirib çıxarda bilər. Yəni, uşaq ədəbiyyatı məsələsi elədir ki, onu sabaha saxlamaq olmaz. Biz amma sabaha saxlayırıq. Bizim nəşriyyatlar da sabaha saxlayır. Hətta müəllif olaraq biz də sabaha saxlayırıq. Çünki bunun çıxışını bilmirik. Tutaq ki, mən müəllif olaraq tək başına kitablarımı çap elətdirdim. Mənim saysız hesabsız əsərlərim var ki, hələ çap olunmayıb. Nəşriyyatlar həm də bunu bilməlidir ki, uşaq ədəbiyyatı gələcəyin intellektualını yetişdirir. Uşaqların bir oxu vərdişi yaranır. Mənə qalsa, reallıqda şirin heç nə yoxdur. Ona görə də elə öz nağılımıza inansaq yaxşıdır. Nə işıq gələn tərəf, nə də itürən tərəf. Orada pis, qorxulu bir şey yoxdur. Əsas odur, öz tanıdığınız yollarda azmayasız. Özünüzə yaxşı baxın. Elə bizə də.